Suarez kimin düşüneceği, Suarez Messi. Salam dostlar, axır ki biz PES 2017 oyununu krakı çıxdı və onu yükləməyi bacardıq. 2 gün vaxtımı aldı. Siz ona qədər hələ ki indidən deyim, siz konstrat montaj videosunu izləyəcəksiniz. Ondan sonra hələ ki PES 2017 gələcək. Vaxtla qoyuram bunu YouTube'a. Və oyunumuza keçək. PES 2017 darıxmışdım. Necə olacaq, necə olmayacaq, kompüterimdə donacaq yoxsa nə olacaq bilmirdim. Bunu da deyim ki, çox da oyuna öyrəşməmişəm. Yəni birinci oyunum olduğu üçün udusaq da bunu sadəcə əyləncə məqsədi ilə və ilk oyun olduğu üçün çəkirik. İzləməyinizi tövsiyə edirəm. Hər videonu axıra qədər izləyin ki, gözəl anları qaçırmayasınız. Oyunun ərzində gözəl anlar baş verir, amma siz bunları görmürsünüz, yenə də özünüz bilərsiniz. Və kanalımdakı bütün videoları izləyin, paylaşın və getdikcə gün artdıqca ailəmiz artsın. Qarabağ komandasını axtarırdım. Qarabağ komandası PES 2017-də yoxdu, həm də ki lisanslar yoxdu. İspaniya lisansları azdı, Real Madrid'in lisansı yoxdu. Sonra İngiltərədə həmişə olduğu kimi lisanslar yoxdur. Bu çox pis olub. İspaniya liqindən lisansını aparıblar. Bu da lap çox pis olub. Pis olub. Və budur, biz Barcelona Arsenal oyunu oynayacağıq. Niyə Arsenal seçdim? Həm fərqli olsun, həm də ki lisanslı bir komandadır. Emblemi falan filan var, formaları yerindədir. Oyuncular yerindədir və bu oyunu gözəl bir şəkildə oynayacaq, tamamlayacaq. Udmaq, nə bilim valla, söz verə bilmərəm, qol vura bilərik, amma söz verə bilmərəm ki, bizi udacaq, qalib gələcək. Ona görə də sadəcə biraz montaj edəcəm videonu, videoda maraqlı anlar olacaq, buna əminəm. Formanı seçək, forma Arsenal sarı, biz isə qırmızı göy rəngdə. Stadium məncə elə özü seçsin stadiumun necə yağışlı zatlı olmağını. Və biz oyuna keçirik, biraz gözləyək və oyuna keçəcək indi. Gözəl bir atmosfera ilə yenə də Camp Nou meydanındayı, Camp Nou lisanslıdır bu il, çox gözəl olub. Və bu uşaqlar, oyun başladı. Gözəl bir atmosfera var meydanda. Rakitic! Rakitic irəliyir, Daniel Veşi pasını ötürdü. Üzr istəyirəm. Deməli, transferlər tam olmayıb. Yəni bu mənası deyil, PES 2017 krakda belədir. Transferlər tam olmayıb. Yəni yeni uplat çıxacaq bu yaxınlarda, onu da yükləyərəm. Və özüm transfer eləyərəm, bizə 1-2 nəfərin transferi lazımdır, çox yox. Və PES 2017-də anal liqa başlayacaq, anal liq necə olacaq, çox maraqlıdır və oyuncunu öldürdüyü gördüyünüz kimi. Sonra Arsenal lisanslı olub, həmişə lisanslı idi demək olar ki. Bu illəri PES 2017-də biraz necə deyək, səhvlər etdi. Lisans vermədi İspanya Liginin bəzi klublarına və yaxud İspanya Liginə. Bir dən Barca deyəsən lisanslıdır, bir də Atletico Madrid. Real Madrid'i güc bəla ilə tapmışam, o da ki ulduzların sayına görə tapdım. Girib heç oyunculara baxmadım, gördüm ulduzların sayı çoxdur. Ona görə bildim ki güclü komanda budur, bunu seçək. Sonra dedim ki lisanssız komandayla oynamaqdansa Arsenalla oynayaq. Arsenal görək bu günləri necə təsir bağışlayacaq oyunda. Arsenal oyuncuları gözəl paslaşırlar, gözəl arab pası, maskerlarını topa çata biləcək. Xeyr, Giroud'un zərbəsi alınmadı, Giroud'a imkan vermədiyi zərbəyə. Tristey gündən çox nətər deyirlər, təhlükəli bir pas idi. İmkan vermə, imkan vermə, maskerlarını halal olsun. Daniel Veş, düz özüm oynatdığım üçün halal olsun, zat özümə deyirəm, yəni tərifləyirəm özüm. Siz özünüz də bax, Messi kül qoyum sən. Başı var, Messi kül qoyum sən başı var, yəni cüm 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 cüm. Belə pressing də eləmək olmur, bir yenə PES 2016 kimidir, yəni biraz qalıb o gicliklər, pressing eləmək olmur.
Aha aldık aldık aldık. Pas. Uf. Topun pası. Arsenal. Arsenal. Dani koymadı. Dani imkan vermedi topun keçməyinə. Hala. Messi. Busquets. Busquets'dan pas keçmədi. Arsenal. Bu Alves'di. Şimdi onun adı neydi? Alexis idi deyəsən o. Giroud. Giroud'dan Alexis'e pas. Yine Giroud. Giroud'dan bu kim nağımına pas ötürdü? Her neyse. İmkan vermi. Hala. Oh my god. Bu ne zərbəydi? Qapçının save'i bir daha izleyir inşallah. Qapçının save'i çok güzel alındı. Buna deyirlər save. İndi yaxınlaşdıracağım görərsiniz. Buna deyirlər save. PES 2017 buna göre sevilir. Herkes bunu gözlüyordu. Kapçılar vahşidiler. Kapçılar küləy kimi götürürler aradan topu. Ve Arsenal ikinci zərbəni səhv yerine yetirdi bir sözlə. Mascherano, Iniesta, Neymar, Busquets. Neymar'a yeniden pas. Rakitic. Rakitic alabilmedi topu. Arsenal oyuncular paslaşır. Dani'ni heç kim keçə bilmir bu oyunda hələ ki. Suarez dedi top. Pasını ötürdü Messi'ye. Messi. Messi ortasını etdi. Neymar'a top gəlib çatacaqdı. Çox təhlükəli bir an. Belə-belə işlər. O əllərim ağrıdı. Bu nə da? Püf. Əllərim qırıldı. Dani topu hələ keçirdi. Rakitic. Messi, Messi'den güzel bir pas. Suarez, Suarez'e de vur. Ulla, yine aynı şey. Ulla, adam mahvedir ya. Pultu koyacağım lan tepesine. Ulla. Arsenal oyuncuları yeniden paslaşır. Çok hesablaştım o episoda. Suarez zərbe indirə bilmədi. Ne kadar bastım knopkanı vura bilmədi ki vura bilmədi. Niye ne olur bilmiyorum da. Bu düzeldin. Ne bu böyle şirketsiz. Göt. Kime koymuşsunuz. Oh my god. Buna girmeye ne var? Neymar topu bıraktı. Suarez'e de geçirilmedi topu. Sürüşür yalnızca. Bu oyunu sürüşmeye çeviren. Güzel de kırmızı kart verirler. Uf, aldı Dani. Dani, Dani halal olsun. Top yeniden bizlere. Top onlardan çıktı. Messi ilerleyir. Messi'nin pası Rakitic'e. Rakitic'den yeniden Messi'ye. Güzel paslaşma. Ve Messi'nin ortası ne demek olar buna bilmeye olmur. Dəqiq olmadı. Belə Arsenal oyuncuları yeniden paslaşır. Birinci gol biz vurmalıyıq. Uuu. Təhlükəli bir hücum. İmkan verme. İmkan verme. İmkan verme. Uuu. Təhlükəli bir zərbə. Düz bunu gözləmirdik. Arsenal. Sizin nəyinizi deyim. Ve Ter Stegen topu oyuna daxil etdi. Rakitic, Rakitic'den güzel bir pas. Suarez çatabileceğimi xeyir. Pressing edirlər Barca oyuncuları. Arsenal bu pressingdən çıxdı, çıxmağı bacardı. Ve budur. Ve budur. Lan. Lan lan lan, imkan verme, imkan verme. Piçe, halal olsun piçe. Piçedi, piçedi, ne de o. Messi, Messi'nin Suarez'e pas. Suarez neyi düşünecek? Suarez Busquets'i düşündü. Busquets Iniesta. Iniesta'dan güzel bir pas. Neymar'a gelip çatmadı. Ne bak gol vuracak? Birinci hissenin sonlarına az kalıp uşaqlar. İlk hissenin sonuna az kalıp. Ve gol qeyd edə bilməmişik. Çok pis, çok pis. Ve birinci hisse 0-0 hesabı ilə sona çatdı dediğim kimi. Bilmirəm, gol vuracağım yoksa yok. Daxil olan. İkinci hissə başladı uşaqlar. Arsenal oyuncuları topa ilk vuruşunu vurdular. Və budur. Jordi topu ələ keçirdi. Neymar. Neymar nə edəcək? Neymar paslaşır. Barsa bildiyiniz kimi paslaşmağı daha çox sevirəm. Görək Rakitic. Rakitic'dan pas Messi'ye. Messi gəlsa. After goal. After goal. Tamam. Kosecilni. Her ne zibildisə geldiler onun başına vurdular ki aaa yetki kişisən kül koyayım təpivə falan filan. Yani mən elə bilirdim təsəlli verəcəklər komanda yoldaşları ama indi izleyeceksiniz yəqin ki oy after goal. Təsəlli əvəzinə kül koyayım sən təpivə hərəkətini gördük. Uf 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 uf.
Kosecilni okuyamadım ama bu köynenin üstündeki neler yazdılar. Her neyse, hafta gol müellifi oldu Arsenal oyuncuları ve bu bizim için bir şanstı. İmkan verme olmaz topa, imkan vermeyin. Oh my god. Piçe, Allah da olsun piçe. Iniesta topu niye itirdin? Iniesta niye itirdin? Ela piçe. Piçenin de başı olmasa, hündürlüğü olmasa bu oyun hardasa 5-0 olmuştu. Böyle diye gerçekten. Oy. O ne? Allah Sparta'ydı, neydi lo? Jordi Alba. Iniesta ilerliyor. Iniesta'dan pas Sergio Busquets. Iniesta güzel paslaşma Barcelona oyuncularından. Rakitic ne edecek? Rakitic, Iniesta. Messi. Messi'den topu aldılar. Bir tane sönüp koysaydı ayağlı olardı. Top alımından. Arsenal oyuncuları paslaşır yeniden. Uşaqlar, bir golü biz qeyd etmədik deyə biraz pisəm. Yəni özüm də gol vurmaq istəyirəm. Nə oldu belə? Avtogol gol sayılmış ki, yəni ki biz də vurmalıyıq da. Bizə nə olub bəyəm? Əlimiz ayağımız yoxdur. Arsenal oyuncuları dəyişiklik etdilər. Hücumçu dəyişikliyi gördülər, rəq gol vura bilmirlər. Məncə müdafiələrini düzəltsələr daha yaxşı olar. Çünki avtogol vuran oyuncunu çıxartsalar daha yaxşı olar. Çox sürüşür oyunda. Ve budur Arsenal oyuncuları. Güzel hücum, güzel pas. Zərbə vuracaqlar. Really zərbə dirək. Really nigga oldu bu. dirək. Oh my god. Dirək bak belə. Dirək bizi klas elədi top goldan. İmkan verməyin. Əla. Çox təhlükəli bir an. Yaşadık. Neymar'ın güzel bir pası. Suarez topa çata bilmedi. Jordi Alba. Jordi Alba. Çül koyum tepe. Ves deyme de topa. Top kaldı onlarda. Özünü çatdıramayız. Sen niye deyirsin? Niye deyirsin ha? Olmadı ki. Busquets. Ve Arsenal oyuncuları güzel bir hücum imkan vermediler. Iniesta süratle irerliyir. Iniesta merkezden. Iniesta topu itirdi. Arsenal oyuncuları da topu itirdi. Piqué bu günleri çok güzel oynuyor. Oyunun kahramanlarından biri Piqué'dir. Ve Neymar'a pas Suarez'den Neymar. Neymar'ı yıktılar. Neymar ölümcül vəziyyətdədir. Neymar. Belə, imkan verməyin. Əla Dani Alves. Əla Dani. Dani ürəksən Dani. Busquets. Və budur Jordi Alba irəliyir. Jordi Alba. Arsenal oyuncuları top ələ keçiriblər. Və biz yenidən ələ keçirdik topu. Oh my god, imkan verməyin. 78-ci dəqiqə. İstəmirəm bunu düzüm eləyim. Bir gol artık vurmuşuq da ne istəyirik. Birinə vuraq. Jordi Suarez. Suarez kimin düşünəcək? Suarez Messi'ni düşündü. Messi gol vur. Messi. Bu qədər. Çox sadə bir gol vurdu uşaqlar. Zarafat edirəm. Yəni çox əziyyətli bir gol idi. Və budur. Suarez'in möhtəşəm bir pası, Messi topu saxladı bir dəfə. İkinci toxunuşda artıq gol idi bu. Bir daha izləyirik. Və Messi. Messi heç bunu əldən verərmi, heç qaçırarmı? Bu fürsət düşüb əlimizə. 2-0 artıq öndəyik. Və Arsenal oyuncuları məncə çox sürətli bir şəkildə hücuma keçəcəklər. Ona görə biraz diqqətli olmaq lazımdır. Iniesta. Mascherano aldı topu. Bəli. Iniesta. İmkan verməyin. Jordi. Busquets. Iniesta. Jordi Alba. Jordi Alba yenə səhv ötürdü pası. İmkan verməyin. Arsenal oyuncuları çox sürətli bir şəkildə hücuma keçirlər. Oh my god. İmkan verməyin. İmkan vermə. Əla. Ter Stegen. Çox gözəl bir həmlə ilə topu ələ keçirdi.
Busquets. Busquets'dan Neymar'a pas. Neymar'dan Suarez'i düşünmək. Suarez yeniden eyni pas verə biləcək. Xeyir və topu aldılar əlimizdən. Əl deyirəm, əlimizdən almaq, yəni ki, ayaqdan alma mənasına gəlirdi. Yəni özü başa düşdüzlər, yəni çox uzatmayaq. Hər neysə. Belə-belə işlər. Arsenal oyuncuları sürətlə irəliləyir. Uy, keçidə gəl. İmkan vermə. Qoyma. Nə olur, Dani. İmkan verməyin. Uy, de. Ev yoxdur uşaqlar. 2-1 uduruq. Ev yoxdur. Bir gol vurublar, Nə olar? Uy. Pasımız çox gözəl alınmışdı. Və oyunun sonlarıdır uşaqlar. Artıq oyun qurtarır. 2-1 utduq da. Üçün gözəl bir zərbəsi oyunun sonlarında. Və bundan sonra məncə oyun olmaz. Rakitic gözəl bir zərbə vurdu. Həqiqətən qapıçı da save etdi. Qapısının əlləri şəklədi yerə. Məncə bu qədər yetəcək. 2 dəqiqə artırmışdı. Artıq biz 3-cü dəqiqədəyik. Gəl əzərbəsi. Və budur, oyun bitdi. Uşaqlar, əgər oyun xoşuca gəldisə, bəyənməyi, paylaşmağı unutmayın. Əsas da paylaşın bu videonu. Dostlarınız da görsün, kanalımıza abunə olsun. Və görüşmək üzərə gələn dəfəki oyunlarda analiq olacaq.